O vaxt mən veteranın knişkası almışam. Bu veteranın knişkasını ləğv eləyəndən sonra göy knişka veriblər. Məndən də 20 şirvan pul istəyiblər. 20 şirvan məndən pul istəyiblər, mən də pul tapıb verə bilməmişəm. Şikayətçi bildirir ki, o, Xocalı uğrunda gedən döyüşlərdə iştirak edib, lakin ona veteran statusu verilmir. Bununla bağlı məhkəməyə müraciət etsə də hələ də cavab yoxdur. Həmin görüntüləri təqdim edirik. 91-ci ilin deməli noyabrında Milli Qəhrəmanımız Tofiq Hüseynovun rəhbərliyi altında özünü müdafiə batalyonu yaranıb. Mən də o batalyonda Xocalı şəhərində döyüşmüşəm ermənilərə qarşı. 1992-ci ilin fevralın 25-dən 26-sına keçən gecə Xocalı işğal olunubdur. Həmən axşamda hörmətli deputatımız Elman Məmmədovla bir yerdə çıxmışıq. Meşələrlə, dağlarla, nə müsbətinə gəlib çıxmışıq Ağdama. Ondan sonra Ağdama gəlib çıxandan sonra təzədən deməli 92-ci ilin may ayında Xocalı batalyonu yaranıb. Xocalı batalyonu, mən də o batalyonda 3 ay döyüşmüşəm. 3 aydan sonra yoldaşım xəst olubdu, oğlum xəst olubdu. Hal-hazırda onlar ikisi də rəhmətə gedibdi. Hə, döyüşmüşəm, oradan da girişim, çıxışım, kağız almışam, spravkam var. Vermişəm məhkəməyə, məhkəmədə qətnamə çıxarıbdı. Ancaq bu qətnaməni yerinə yetirmirlər. Tələbimiz ondan ibarətdir ki, mənə veteranlıq versinlər. Tələbim ondan ibarətdir. Mən döyüşmüşəm. Nəyə görə vermirlər bəs veteranlıq? Bilmirəm nəyə görə vermirlər. Məni çox incidirlər. Gedirəm, ora gedirəm, o idarəyə, bu idarəyə xeyri yoxdur. O vaxt mən veteranın knişkası almışam. Bu veteranın knişkasını ləğv eləyəndən sonra göy knişka veriblər. Məndən də 20 şirvan pul istəyiblər. 20 şirvan məndən pul istəyiblər, mən də pul tapıb verə bilməmişəm. Elə o vaxtdan da heylə qalıbdır. Qardaşım da şəhidlər xiyabanında 94-cü ildə şəhid olub. Füzuli istiqamətində gedən döyüşlərdə. İkinci fəxri xiyabandadır. Hal-hazırda heç qardaşımın o pulunu da, şəhid pulunu da ala bilmirəm mən. Getmişəm 1-ci Ağcakəndə hərbi komissarlığına. Bax, bu verdiyi məhkəmənin qətnamənin sürətini aparıb vermişəm Ağcakəndə. Ağcakənddə də ləngidiflər iyul ayında, mayın 27-sində aparıb vermişəm, iyulun 5-dən orada göndəriblər Bakıya. İndi bilmirəm, səfərbərlik idarəsidir, qabaqda keçmişdə hərbi komissarlıq deyirdilər. Hə, səfərbərlik idarəsi. Hə, onlar göndərib ora. Neçə vaxtı, bəlkə 5-6 dəfə sahil metrosundan biraz az neftdədir. Neçə dəfələrlə getmişəm, heç nətər deyim, içəri məni buraxmırlar telefonla. Axırda gəliblər, qız gəlibdir, Aytəm var. O gəlibdir, demişəm, deyir, təzədən məhkəməyə biz müraciət eləyəcəyik. Məhkəmə də Müdafiə Nazirinə müraciət eləyib ki, bəs belə-belə Müdafiə Naziri də deyib ki, bizim etirazımız yoxdur. İndi bunlar təzədən məhkəməyə müraciət edir. 4 aydan çoxdur. May ayında, gördünüz ki, 6 ayla az qalıb. Hə, bax, mənim işim belə dolaşır. Mən nə qədər getiyələr düşürüm.